Bildiyiniz kimi bugün səhər tezdən Ermənistan silahlı qüvvələri Azərbaycana qarşı növbəti hərbi təhribat törətmişdir. Bu təhribat nəticəsində itkilərimiz var. Həm mülki əhali arasında, həm hərbçilər arasında. Bu bir də onu göstərir ki, Ermənistan Azərbaycana qarşı işğalçılıq siyasəti davam edir və bu siyasət Ermənistanın faşist mahiyyətini bütün dünyaya göstərir. Səhər tezdən məlumatı alan kimi mən Müdafiə Naziri ilə digər aidiyyəti qurumların rəhbərləri ilə əlaqə saxladım, müvafiq göstərişlər verdim və bu göstərişlər əsasında hal-hazırda Azərbaycan ordusu geniş miqyaslı əks-hücum əməliyyatına başlamışdır. Bildirməliyəm ki, Ermənistanın hərbi təhribatı planlaşdırılmış təhribatdır. Onlar bu təhribata uzun müddətdir ki, hazırlaşırdılar. Və bizdə olan operativ məlumat onu göstərirdi ki, Ermənistan bizə qarşı yeni müharibə başlamaq fikrindədir. Və bu məsələ ilə bağlı mən artıq son bir həftə ərzində bir neçə dəfə həm televiziya kanallarında müsahibəmdə, eyni zamanda BMT kürsüsündən çıxış edərkən öz fikirlərimi bildirmişdim və demişdim ki, təcavüzkər dövlət dayandırılmalıdır. Onlar yeni müharibə hazırlaşırlar. Bugün mən Azərbaycan xalqına müraciət etdim və müraciətdə bu təhribatın səbəbləri haqqında və son müddət ərzində Ermənistanın çirkin addımları haqqında geniş məlumat verdim. Öz fikirlərimi bölüşdüm. Bunları təkrarlamaq istəmirəm. Sadəcə olaraq, bugün səhər tezdən bizə qarşı edilən hərbi hücum planlaşdırılmış hərbi təhribat idi. Çünki bir neçə istiqamətdən, müxtəlif növ silahlardan, o cümlədən ağır artilleriyadan bizim mövqelərimiz atəşə tutuldu və eyni zamanda yaşayış məntəqələrimiz, kəndlərimiz atəşə tutuldu və mülki əhali arasında qeyd etdiyim kimi itkilərimiz var. Bu bir daha Ermənistanın Ermənistan faşizminin eybəcər sifətini göstərir. Çünki dinç əhaliyə qarşı belə qəddarlıq ancaq faşist dövlətlərə aid ola bilər. Və birinci dəfə deyil, Tovuz hadisələrində, ondan sonra digər hadisələrdə Xocalı soyqırımı, erməni vəhşiləri tərəfindən əliyalın dinç əhaliyə qarşı törədilmişdir. Və bu dəfə də Ermənistanın əsas hədəfi bizim yaşayış məntəqələrimizdir. Onlar bu atəşi açmaqla istəyirlər ki, Azərbaycan ictimaiyyəti arasında, Azərbaycan vətəndaşları arasında cəbhə boyu yerləşən kəndlərdə, şəhərlərdə yaşayan insanlar arasında təşviş yaransın, panika yaransın. Amma tam qətiyyətlə deyə bilərəm ki, və bugün səhər mən bütün bölgələrdən, cəbhə yönü bölgələrdən məlumat almışam. Azərbaycan vətəndaşları cəsarət göstərirlər, hər kəs öz yerindədir və ordumuza, dövlətimizə hər an dəstək verməyə hazırdırlar və bunu edirlər.